Zaqatala'da qadın qətli etrilib. Hadisə təxminən 9 radələrində, şəhərin Həzi Aslanov küçəsində, Zaqatala rayon mərkəzi xəstəxanasının yaxınlığında qeydə alınıb. Hadisə qıskançlıq zəmininə baş verib. Qətli etrilən 34 yaşlı Aygün Mikayil qızı Həşimova Zaqatala'nın Qımır kəndindən idi. Hadisəni törətdiy şübhəli sayılan 32 yaşlı Əli Fərhadoğlu Səfərov isə Şamaxı rayonundandır. Onlar ailəli olublar. Bir müddət əvvəl isə boşanıblar. Aygün Həşimova müvəqqəti olaraq Bakı şəhərində yaşayırmış. O 1 ay əvvəl Bakıdan Zaqatala'ya qayıdırmış. Daxili İşlər Nazirliyinin mətbuat x dan bildirilib ki, cinayət əməlini törətməkdə şübhəli bilinən 1991-ci il təvəllüdü Səfərov Əli Fərhadoğlu saxlanılıb vək ilə bağlı araşdırma aparılır. Vüqar Ədərov, Əhməd Fərixoğlu, Orxan Aslan APA TV